Salam, akşamınız xeyir olsun, xanımlar və cənablar. Dünya Azərbaycanlıları, hər birinizi xoş gördük. 15 iyun tarixini yaşayırıq. 15 iyun tarixi Azərbaycan tarixinin şanlı bir səhifəsidir. 15 iyun Azərbaycan xalqının milli qurtuluş günüdür. Azərbaycan xalqının taliyində böyük əhəmiyyət daşıyan elə günlər var ki, həmin günlərdə onun gələcək həyatını müəyyən edən böyük başlanğıcların əsası qoyulub. Müxtəlif tarixi hadisələrlə əlamətdar olan günlərdən biri də 1993-cü ilin 15 iyun tarixidir. Məhz bugün 1993-cü il 15 iyun tarixi Azərbaycan tarixinə milli qurtuluş günümü daxil olub. Əziz dostlar, hörmətli televiziya tamaşaçıları, dünya Azərbaycanlıları, dünya müstəqil teleradio şirkəti bu əlamətdar, bu tarixi günlə bağlı möhtəşəm konsert proqramı tərtib edib. Böyük hörmətlə, böyük sevgi ilə bu konsert proqramını açıq elan edirəm. Bugünkü tədbirimizdə öncə istərdim bizimlə bu bayram günündə birgə olan, burada iştirak edən bütün ziyalılarımıza, tamaşaçılarımıza dərin təşəkkürümü bildiririm. Bugünkü tədbirimizdə Azərbaycanımızın adlı sanlı ziyalıları iştirak edir. Ordumuzun zabitləri iştirak edir. Tamaşaçılarımız, Azərbaycan xalqının nümayəndələri iştirak edir. Çox sağ olun, var olun, hər birinizə dərin təşəkkürümü bildirirəm. Və qeyd etmək istərdim ki, bu bayram günündə təbii ki, bizim sənətkarlarımız olacaq, mədəniyyət işçilərimiz olacaq. Beləliklə, əziz dostlar, böyük sevgi ilə bu bayram proqramımızı açıq elan edib və ilk nəğməli qonağımızı sizə təqdim edirəm. Qarşılayın, Gilavar qrupu gəlir. Sen günlerde anan güzel, hayat güzel, sevenlerin gözlerinde bu sevgimiz aslan olur, gelsin dillerde. Söylemeye utanırım. Onu görenden beri unutmuşam dersleri. Seveceği bir gün beni, ben sevdiğim kimi inanırım. Seveceği bir gün beni, ben sevdiğim kimi inanırım. Yağmur yağar ıslanırsın bayaman, güneş doğdu gideceksin vay aman. Bırak ay gitsin sen kal gece vay aman. Umudumsun yakam olsun sen. Yağmur yağar ıslanırsın vay aman. Güneş doğdu gideceksin vay aman. Bırak ay gitsin sen kal gece vay aman. Umudumsun yakam olsun sen. Sevgi göster ay balam.
Seni sevmeyi bacarmadım, yüreğimi koparmadım. Ben eve oldum dala. Seve seve döne döne, sevincimizi bir böle. Bir yaşaya bir öle, ayırmasın bizi fele. Seve seve döne döne, sevincimizi bir böle. Yaşaya bir öle, ayırmasın bizi fele. Ben seni isteyirem, her zaman gözleyirem. Hasrete dözmeyirem sevgilim. Eş bizim, sevda bizim, dağ bizim, derya bizim. Təbrik edirik bayramımızı, əziz Sumqayıt, dəyərli insanlar və növbəti bir musiqimiz gəlsin. Polo, polo.
Teşekkür ederim size. Çok sağ olun uşaqlar, çok sağ olun. 15 iyun tarixi, bu tarix dövlətçiliyimizin yox olmaq təhlükəsindən xilas etdi. Azərbaycan xalqının ümumilli lideri Heydər Əlirzaoğlu Əliyev öz xilaskarlıq missiyası ilə ölkəmizin müstəqilliyini qorudu. Respublikada tüğyan edən ictimai-siyasi böhranı aradan qaldırdı və inkişafın təməlini qoydu. Beləliklə, əziz dostlar, hörmətli televiziya tamaşaçıları, böyük məmnuniyyətlə növbəti nəğməli qonağımızı dəvət edirəm. Qonağımız Könül xanımdır. Könül Xəlilzadə gəlir. Alqışlarınız. Sensizliğe dözmüş hem gayet, yeter sensiz.
yaratmış hem gayet. Kayıt evvelki tek senmesen bile. Kayıt benim için dönmesen bile. Kayıt evvelki tek senmesen bile. Kayıt benim için dönmesen bile. Gönül Hanım, minnettarım size. Buyurun. 1997-ci ilə bir baxış etmək istərdik. Belə ki, 1997-ci ildən etibarən parlamentin qərarı ilə 15 iyun Milli Qurtuluş günü rəsmi bayram kimi qeyd olunur. Bəli, bayram gününü yaşayırıq. Bayramınız bir daha mübarək olsun. Və bu bayram günündə də bizim mədəniyyət işçilərimiz, sənətkarlarımız gəlməkdə davam edirlər. Böyük məmuniyyətlə növbəti qonağı dəvət etmək istərdim. Hər birimizin çox gözəl tanıdığı Cəmil gəlir. Cəmil əfəndi, buyur. Bayramınız mübarək olsun, Cəmil. Hər zaman, hər yerdə adın yaşayır. Hər kənddə, şəhərdə izin yaşayır. Ürəklərdə sənin sözün yaşayır. Ey ulu öndərim, ulu öndərim. Ürəklərdə sənin sözün yaşayır. Ey ulu öndərim, ulu öndərim. Sən qurub yarattın Azərbaycanı, tanıttın dünyaya Azərbaycanı. Sən qurub yarattın Azərbaycanı, tanıttın dünyaya Azərbaycanı. Yaşattın milləti, yaşattın xalqı. Ey ulu öndərim, ulu öndərim. Yaşattın milləti, yaşattın xalqı. Ey ulu öndərim, ulu öndərim. Gözəl evladların, oğlun, qızın var. Fəxr edir xalqımız, oğlun ilhamla. O da layiq olub sənin adına. Ey ulu öndərim, ulu öndərim. O da layiq olub sənin adına.
ey ulu önderim, ulu önderim. Sen grup yarattın Azerbaycan'ı, tanıttın dünyaya Azerbaycan'ı. Sen grup yarattın Azerbaycan'ı, tanıttın dünyaya Azerbaycan'ı. Yaşattın milleti, yaşattın halkı, ey ulu önderim, ulu önderim. Yaşattın milleti, yaşattın halkı, ey ulu önderim, ulu önderim. Azerbaycan adlı devlet yarattı, tarihi bilinmez sirdi soradı. Koruyak torpağı, koruyak adı, ey ulu önderim, ulu önderim. Koruyak torpağı, koruyak adı, ey ulu önderim, ulu önderim. Sen grup yarattın Azerbaycan'ı, tanıttın dünyaya Azerbaycan'ı. Sen grup yarattın Azerbaycan'ı, tanıttın dünyaya Azerbaycan'ı. Yaşattın milleti, yaşattın halkı, ey ulu önderim, ulu önderim. Yaşattın milleti, yaşattın halkı, ey ulu önderim, ulu önderim. Yaşattın milleti, yaşattın halkı, ey ulu önderim, ulu önderim. Yaşattın milleti, yaşattın halkı, ey ulu önderim, ulu önderim. Bayramınız mübarek olsun. Bütün halkımızı təbrik edirəm Milli Qurtuluş Günü münasibətilə. Davam edirik. Yaz beni.
Gel hakkını halal eyle sevgilim, gökyüzün açık her iki yerin. Benden sana emanet bir yaylığım, yaylığına dastan diye yaz beni. Gel hakkını halal eyle sevgilim, gökyüzün açık her iki yerin. Benden sana emanet bir yaylığım, yaylığına vefa diye yaz beni. Havaleyle sevgilim, gökyüzün açık her iki yerin. Benden sana mahvettir yaylığın, yaylığına dastan diye yaz beni. Gel hakkını halal eyle sevgilim, gökyüzün açık her iki yerin. Benden sana mahvettir yaylığın, yaylığına vefa diye yaz beni. Bilmiyorum. Çok sağ olun, minnettarım bir daha bütün halkımızı, bütün Azerbaycanlılarımızı tebrik ederim. Cemil Efendi, teşekkürler, çok sağ olun. Heydər Əliyev zekası ictimai siyasi gərdişlərə, tarixi proseslərə təsir etmək iqtidarındaydı. Ötən əsrin sonlarında Azərbaycan müstəqillik qazansa da idarəçilikdə olan səriştəsizlik, qərarsızlıq, diplomatiyada olan uğursuzluq, parçalanma, ölkəni dağılmaq təhlükəsi ilə üz-üzə qoymuşdu. Heydər Əliyevin ikinci dəfə siyasi hakimiyyətə qayıdışı Azərbaycanın dövlətçiliyi tarixində yeni bir səhifənin başlanğıcı oldu. Ulu Öndər müasir Azərbaycan dövlətçiliyinin memarı kimi fəaliyyətə başladı. İndi isə növbəti qonağımızı, nəğməli qonağımızı dəvət edirik. Ülviyə sədaqət gəlir. Alqışlarınız. Benim bir endem var, onda melhem var. Ne derdim ne gem var, ne zalem var. Benim bir endem var, onda melhem var. Ne derdim ne gem var, ne zalem var. Müzik
Gününüz hayır olsun. Her birinizi selamlıyorum. Güzel doğma mekan olan Dünya TV'den. Ve Kurtuluş Bayramımız mübarek olsun. Bayramımız mübarek olsun. Nöbetim Hanım'a seslenecek. Eşk odur seslenecek. Sizler için her zaman sevip sevilirsiniz. Siyasi hakimiyyətə qayıtdıqdan sonra ilk növbədə milli həmrəyliyə nail oldu. Köhnəlmiş iqtisadiyyatı yeni dünyanın təlqinə uyğun metodologiyaya uyğunlaşdırdı. Vahid ordunun formalaşmasına, dövlətçiliyin bərpasına yönəlmiş qətiyyətli addımlar atdı. Beləliklə, əziz dostlar, hörmətli televiziya tamaşaçıları, növbəti nəğməli qonağımız gəlir. Qonağımız kimdir? Hamımızın çox gözəl tanıdığı, sevdiyi Tərlan gəlir. Tərlan Noxanı, gəlin alqışlayaq. Müzik
Ey vətənim mənim, Azərbaycanım mənim Yolunda fədadır, axan hər qanım mənim Mən sənə əzəldən bağlı olan bir kəsəm Torpağım, bayrağım, qürurum canım mənim Mübariz igidlər yetişdirib bu torpaq Şəhidlər ölməyib hər zaman yaşayırsaq Bir kərə yüksələn bir daha emməz yerə Müqəddəsdir bizə bu üç rəngli bayraq Bir kərə yüksələn bir daha emməz yerə Müqəddəsdir bizə bu üç rəngli bayraq Ey vətənim mənim Azərbaycanım mənim Yolunda fədadır Axan hər qanım mənim Mən sənə əzəldən Bağlı olan bir kəsəm Torpağım, bayrağım Qürurum canım mənim Mən sənə əzəldən Bağlı olan bir kəsəm Torpağım, bayrağım Qürurum canım mənim Mən Həmşə fəxr etmişəm Bu gün də fəxr edirəm ki Mən Azərbaycanlıyam. Qarış torpağın bənzəyir cənnətə Şükr ola Allahın verdiyi neymətə Hər qarış torpağın bənzəyir cənnətə Şükr ola Allahın verdiyi neymətə Vicdanı olan həm sevdirər ölkəsin Həm də sadiq qalar dövlətə, millətə Ey vətənim mənim, Azərbaycanım mənim Yolunda fədadır, axan hər qanım mənim Mən sənə əzəldən bağlı olan bir kəsəm Torpağım, bayrağım Qürurum canım mənim Mən sənə əzəldən bağlı olan bir kəsəm Torpağım, bayrağım Qürurum canım mənim Eşq olsun, təşəkkür edirəm hər birinizə Hər birinizi təbrik edirəm Allah Teala xalqımızı, millətimizi qorusun Çox şad oldum Burada öz hərbi hissə komandirimi gördüm Mahir Hüseynov Allah sizə can sağlığı versin Eşq olsun sizin timsalınızda bütün hərbi heyətimizi, bütün zabitlərimizi, əskərlərimizi, hər birini Allahdan dua eləyirik ki, Allah qorusun. Hər birinizə xoş günlər arzulayırıq. Gəlsin, Dünya Televiziyasının adından xüsusi təbrik eləyirəm Milli Qurtuluş Günü ilə. Xalqımızı, millətimizi, eşq olsun sizlərə. Gəlsin növbəti ifamız. Kitab tək səni açaram, bağlaram Bu hissi, duyğunu gizlicə saxlaram Tarıxsam mən səni özlərəm, özlərəm Bir ömür yolunu gözlərəm, gözlərəm Məni məndən qoparırsan, götürürsən, aparırsan Bunu heç kimsə bacarmır, amma sən tək bacarırsan Məni məndən qoparırsan, götürürsən, aparırsan Bunu heç kimsə bacarmır, amma sən tək bacarırsan Ömrümün mənası, canımın parçası Gedərsəm, gedərəm, gələrsəm, gələrəm Səninlə ağlaram, səninlə gülərəm Məni məndən qoparırsan, götürürsən, aparırsan Bunu heç kimsə bacarmır, amma sən tək bacarırsan Məni məndən qoparırsan, götürürsən, aparırsan Bunu heç kimsə bacarmır
kimsə bacarmır, amma sən tək bacarırsan. Məni məndən qoparırsan, götürürsən, aparırsan. Bunu heç kimsə bacarmır, amma sən tək bacarırsan. Məni məndən qoparırsan, götürürsən, aparırsan. Bunu heç kimsə bacarmır, amma sən tək bacarırsan. Edirik, təşəkkür edirik Tərlan, çox sağ olun, minnətdarıq sizə. Əməndə, var olun. Hörmətli televiziya tamaşaçıları, əziz dostlar, 1994-cü ilə istərdim bir səyahət edək. Belə ki, 1994-cü il sentyabr ayının 20-sində Heydər Əliyev diplomatiyasının siyasi uzaqgörənliyinin məntiqi nəticəsi olan əsrin müqaviləsi imzalandı. Bu təkcə iqtisadi layihə deyildi, həm də beynəlxalq münasibətlərin tənzimlənməsinə hesablanmış müdrik addım, siyasi tərəfdaşlıq sabahın qarantı idi. Heydər Əliyev tarixdə ilk dəfə olaraq təbii sərvəti milli sərvətə çevirdi. Və bir məqama da toxunmaq istərdim ki, biri-birinə rəqib olan neft kampaniyalarını məhz bir strateji layihə ətrafında Ulu Öndər birləşdirdi. Bəli, Ulu Öndər tarixi bir sənədə imza atdı. Bu sənədin imzalanması da məhz onun adıyla, onun nüfuzu ilə bağlıdır. İndi isə Tağı Salih oğlunu dəvət edirik. Tağı müəllim, buyurun, söz sizdədir. Üç yaylı bayramın dalgalanacak,
Çok sağ olun, teşekkür ederim. Sizler təbrik ederim. Yurdumuza, elimize, obamıza emin amanlık, rahatlık, tinçliği arzulayıram. Çok sağ olun. Çok sağ olun.
Hörmətli televiziya tamaşaçıları, hörmətli qonaqlarımız, nəğməli qonaqlarımız gəlməkdə davam edir. Böyük məmnuniyyətlə növbəti qonağımızı dəvət edirik. Populyar müğənni Elxan, Elxan Qaraxanoğlu gəlir. Alqışlarınız. Vətənimiz bir xəzansız baxşadı, illər boyu minbarı var onun. Yam yaşıldı çəmənləri, günləri, hər fəsildə minbarı var onun. Yam yaşıldı çəmənləri, günləri, hər fəsildə minbarı var onun. Sülhün keşiyində sən möhkəm dayan, güdürətlənir çıxar sən dəryadan. Şiş dağların özəyindən oynadan, İgid ərəm oğulları var onun. Şiş dağların özəyindən oynadan, İgid ərəm oğulları var onun. Anamız, canımız, elin şöhrəti, həm sözün söhbəti can Azərbaycan. Anamız, canımız, elin şöhrəti, həm sözün söhbəti can Azərbaycan. Azərbaycan, can Azərbaycan, Azərbaycan, can Azərbaycan. Xoş günləri var onun, vətənimiz müsad donu geyinsin. Gələcəyi xoş günləri var onun. Sülhün keşiyində sən möhkəm dayan, güdürətlənir çıxar sən dəryadan. Şiş dağların özəyindən oynadan, İgid ərəm oğulları var onun. Özəyindən oynadan, İgid ərəm oğulları var onun. Anamız, canımız, elin şöhrəti, həm sözü, söhbəti can Azərbaycan. Anamız, canımız, elin şöhrəti, həm sözü, söhbəti can Azərbaycan. Azərbaycan, can Azərbaycan, Azərbaycan, can Azərbaycan, can Azərbaycan. Təşəkkür edirəm, təşəkkür edirəm hərimizdə, qarşınızda baş əyirəm. Təbii ki, ulu öndərimizin qayıdışıla Respublikamız gözəlləşdi, dövlətimiz gözəlləşdi. Mahnını saxlayaq, lütfən, çox rica edirəm. Və təbii ki, Dünya TV rəhbərliyi hər il adətən sizə sadiq qalaraq, Ramiz müəllim başda olub, bütün heyət, bütün çəkiliş qrupu bu günü qeyd edirlər. Təbii ki, bütün Respublikamızda qeyd olunduğu kimi və mötəbər insanlar mötəbər günlərdə anılırlar və dəyərli professorumuz Azərbaycan Pedaqoji Universitetinin kafedra müdürü Əlfət müəllim, əziz dayım, xoş gəlmisiniz. Oktay müəllim, xoş gəlmisiniz. Oktay Ergünəş və
bizim gənc alimimiz deyərdi, mənim əziz bacım İradə xanım Əlili. Dünya TV hər birimizin ikinci evidir, hər kəs bilirik və təbii ki, sevə-sevə gəlir bu tədbirləri. Könül Həbibi qızıya təşəkkürümü bildirəm, Qurban sənə təşəkkürümü bildirəm və təbii ki, rəhbərliyi başda olmaqla bugününüzə mübarək deyirəm. Yaşasın Azərbaycan, yaşasın dövlət başçımız, yaşasın Azərbaycanın birinci xanım, Mehriban xanım və təbii ki, bu gözəlliklər onların əməyinin nəticəsidir və gözəl bir mahnı gələcək Nəsibə xanım İsrafil qızı repertuarından. Qızlar gəlir bulaqdan və hər birinizi rəqsə dəvət edəcək. Gəlsin bağlarımız, gəlsin bərabər rəqs edək. Gəlin ha. Gəlin bizi televizorda göstərəcəklər. Hə! Bir az səs verək maestro. Hə! Gəlin bərabər rəqs edək, yoxsa mən gələcəm ora. Turna qatarı kimi qızlar gəlir uzaqdan. Turna qatarı kimi Hoş gördük, gururumuzsuz, var olasınız. Teşekkür ederim. Benim canım dayım. Vay. Ha, gelin rəqs edək. Yarama məlhəm eylə, ömür ötməz ki neylə. Yarama məlhəm eylə, ömür ötməz ki neylə. Sənə aşık olmuşam, sənə aşık olmuşam. Sən de sevirəm söylə, sən de sevirəm söylə. Ha, görək kim gözəl oynayır, mən yoxsa siz? Allah! Kuraman aydın. Allah saxlasın sizləri! Maşallah sizlərin toyunda. Hamımız Allah saxlasın. Gülay badam gözlü yar, gəl ay şirin sözlü yar, gəl qadan mən Allahım, gəl qadan mən Allahım. Gəl ay günəş üzlü yar, gəl ay şirin sözlü yar, gəl qadan mən Allahım, gəl qadan mən Allahım. Bayramınız mübarək olsun və Könül Həbib qızı yenidən səhnədə və növbəti müğənnilərimizi elan edəcək. Təşəkkürümü bildirirəm gözəl sənətkarlarımıza ki, izin verdilər ki, mən onlardan öncə oxuyum. Minnətdaram. Çox sağ olun, çox sağ olun. Elxan Qaraxanoğlu, gəlin alqışlayaq. Gəlin alqışlayaq. İndi isə növbəti sənətkara sözü vermək istərdim. Aşıq gəlir, aşıq mübariz gəlir. Alqışlarınızla.
mübariz. Təşəkkür edirik. Çox sağ olun. Növbəti nəğməli qonağımız Babəkdir. Babək, Şuşalını qarşılayın. Alqışlarınız. Dumanlı dağların başında durdum, dumanla özüme bir xeymə qurdum. Dumanlı dağların başında durdum, dumanla özüme bir xeymə qurdum. Keçdi xəyalımla öz gözəl yurdum, dumanlar başından dastana döndü, dastana döndü. Keçdi xəyalımla öz gözəl yurdum, dumanlar başından dastana döndü, dastana döndü. Xəzər dənizi tək eşqimdə coşdum, xülyalar içindən sanki bir huşdum. Xudayar qardaşım, vətən arzusu ilə nəğmələr qoşdum. Adında dinlərdən dastana döndüm, dastana döndüm. Vətən arzusu ilə nəğmələr qoşdum. Dumanlar başında dastana döndüm, dastana döndüm. Könüllər cəlb edən bu xoş mənzərə, şövqümü artırdı şeylə qəzələ. Könüllər cəlb edən bu xoş mənzərə, şövqümü artırdı şeylə qəzələ. Çaxdıqca vətənim elim nəzərə, təbiyyətdə mənə heyran göründü, heyran göründü. Çaxdıqca vətənim elim nəzərə, təbiyyətdə mənə heyran göründü, heyran göründü. Deyirlər bir bülək çəmək yaxşıdır, İnsan çınlar əzar vətən yaxşıdır. Vahid sorma vətən, nədən yaxşıdır? Adı gəlcək ölüm, xəndan göründür, xəndan göründür. Vahid sorma vətən, nədən yaxşıdır? Adı gəlcək ölüm, xəndan göründür, xəndan göründür. Ay şəhid qazi qardaşlarım, siz də Azərbaycan xalqının dilindən dastana döndünüz, dastana döndünüz, dastana döndünüz, dastana döndünüz. Hər vaxtınız xeyir olsun, salam deyirəm mən də hər kəsi. Bayramımız mübarək olsun deyirəm. Başda Dünya TV rəhbərliyi olmaq şərti ilə bütün Dünya TV kollektivinin, burada ekran arxasında bizim əziyyətimizi çəkənlərin,
hər kəsin bayramını, Azərbaycan xalqını bayramı təbrik edirəm. Allahdan xalqımıza xoş və firavan həyat arzulayıram. Bir daha qara dumanlar başımızın üstündən gəlməsin. Hər zaman xoş günlər, xoşbəxt günlər arzulayıram və mən də yeri gəlmişkən bir Türkiyənin Cumhurbaşqanı Rəcəb Tayyib Ərdoğana bir mahnı oxumuşam. İnşallah ikinci mahnımız da odur. Bizim türk qardaşlarımızın və Rəcəb Tayyib Ərdoğan cənablarının da Azərbaycan xalqına dəstəyi müharibə dönəmində istər belə dəstəyi çox böyük olub və bizim o Cumhurbaşqanımıza bir mahnı oxumuşam. İnşallah onu da ifa edeyim. Daha sonra isə biri-birindən gözəl sənətçilərimiz, sənətkarlarımız sizlərin xidmətinizdədir. Var olun. Hər birinizin bayramınız mübarək. Xahiş edirəm bir alqışlayaq özümüzü. Çağlayan ürəyi qulaqdan durur Milləti gözünün didəsi nur Alınmaz qaradır onun qüruru Dünya dağılsa da dursa da zaman Dərdikdə tək hər oğludur hər doğan Alınmaz qaradır onun qüruru Ya dağılsa da, dursa da zaman Erdikdə tək ər oğludur ər doğan Gönlü ateşinə korkla doludur Yolu halktan gələn haqqın yoludur Gönlü ateşinə Üç qeyrətli anadır doğan Mərdikdə tək ər oğludur ər doğan Onut üç qeyrətli anadır doğan Mərdikdə tək ər oğludur ər doğan Gözdən yaş çıxmasa qəlbinə gərəkdir Şirdə şirədə cəsur ürəkdir Gözdən yaş çıxmasa qəlbinə gərəkdir Şirdə şirədə cəsur ürəkdir Qəlblərin sultanı Allah da təkdir Seçimin edibdir ulu yarana Mərdikdə tək ər oğludur ər doğan Qəlblərin sultanı Allah da təkdir Seçimin edibdir ulu yaradan Mərdikdə tək ər oğludur ər doğan Qəlbi ateşinə Yeah.
üç keyifli baladır doğan. Her içten tek er oldu her doğan. Onut üç keyifli baladır doğan. Her içten tek er oldu her doğan. Her içten tek er oldu her doğan. Her içten tek. Şuşalı. Çok sağ olun, çok sağ olun. Ramil Sedalı gəlir. Növbəti qonağımız, nəğməli qonağımız Ramil Sedalıdır. Alqışlarınız. Sevgi müqəddəsdir mənim üçün. Sevdiyim insan ən əziz kəsdi mənim üçün. Həyatımda başqası yoxdur, odur ancaq. Yanımda olsun bir ömür bəsdi mənim üçün. Həyatımda başqası yoxdur, odur ancaq. Yanımda olsun bir ömür bəsdi mənim üçün. O hələ də bilmir onu necə qıskandığımı, o hələ də bilmir. Sevib ona bağlandığımı, o hələ də bilmir. O mənə inanmır hələ də, necə alışıb yandığımı, o hələ də bilmir. O hələ də bilmir onu necə qıskandığımı, o hələ də bilmir. Sevib ona bağlandığımı, o hələ də bilmir. O mənə inanmır hələ də, necə alışıb yandığımı, o hələ də bilmir. Hər şey düzələydi, eytibar eləyib mənə insafa gələydi. Ona olan eşqim nə qədərdir o nə bilsin. Kaş mən olaydı mənim hislərimi biləydi. Ona olan eşqim nə qədərdir o nə bilsin. Kaş mən olaydı mənim hislərimi biləydi. O hələ də bilmir onu necə qıskandığımı, o hələ də bilmir. Sevib ona bağlandığımı, o hələ də bilmir. O mənə inanmır hələ də, necə alışıb yandığımı, o hələ də bilmir. O hələ də bilmir onu necə qıskandığımı, o hələ də bilmir. Sevib ona bağlandığımı, o hələ də bilmir. O mənə inanmır hələ də, necə alışıb yandığımı, o hələ də bilmir. Görməsəm olmur onu bir gün. İstəmərəm ki ola bir an belə üzgün. Alın yazımdır o mənim üçün doğuludu. Biz bu həyata gəlmişik bir-birimiz üçün. Alın yazımdır o mənim üçün doğuludu. Biz bu həyata gəlmişik bir-birimiz üçün. O hələ də bilmir onu necə qıskandığımı, o hələ də bilmir. Sevib ona bağlandığımı, o hələ də bilmir. O mənə inanmır hələ də, necə alışıb yandığımı, o hələ də bilmir. O hələ də bilmir onu
onu necə qıskandığımı o hələ də bilmir. Sevib ona bağlandığımı o hələ də bilmir. O mənə inanmır hələ də necə alışıb yandığımı o hələ də bilmir. Kurtuluş günü münasibetiyle təbrik edirəm xalqımızı. Bayramımız mübarək olsun. Əziz sumqayıtları salamlayıram. Gəlsin, həyat bir gündür, gəl sizlər üçün. Ləzzət eləyir nə gözəl gecədir. Saata baxan yoxdur, saatı neçədir. Eynin ağıllar kimidir, necədir. Həyat bir gündür, o da bugündür. Həyat bir gündür, o da bugündür. Gəl həyatım, gəl nə olar görüşək. Bütün şəhəri gəzişək. Gəl bütün ömrümüzü bugünə dəyişək. Həyat bir gündür, o da bugündür. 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 Necə gəl yaşayaq. Görməsin heç kim gecə gəl yaşayaq. Gözdən uzaq gizlicə gəl yaşayaq. Həyat bir gündür, o da bugündür. Həyat bir gündür, o da bugündür. Gözlərini seyr elədicə gözüm. İstəyirəm mən özüm. Bugün bizim günümüzdür əzizim. Həyat bir gündür, o da bugündür. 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 Həzin küləyin ətirin alaq hər gülün hər çiçəyin. Tək ürəyim sənin açılsın ürəyin. Həyat bir gündür, o da bugündür. Həyat bir gündür, o da bugündür. Dəniz dalğalanar bizdən ötəri. Həzzaları qeylədicə nəzəri. Gəl sarılaq seyrəliyək xəzəri. Həyat bir gündür, o da bugündür. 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 Dərd qəmi bir tərəfə.
Xoş günü xoşbəxtliyi al hədəfə Badəli doldur verəcək şərəfə Həyat bir gündür, o da bugündür Həyat bir gündür, o da bugündür Yaxın dostlarımla deyib gülürəm Belə bir həyat yaşamaq üçün ölürəm Ömrə vəfa yoxdur, mən onu bilirəm Həyat bir gündür, o da bugündür Həyat bir gündür, o da bugündür Həyat bir gündür, o da bugündür O da bugündür, o da bugündür Güzel nə şirin Çox eləmə dostum sabahın fikrin Bil bu anın, bil bu günün qədirin Həyat bir gündür, o da bugündür Həyat bir gündür, o da bugündür Yazdı mələylər sözə söz toxudu Hamaz ömür gündəliyini oxudu Birinə həqiqətdir, birinə yuxudu Həyat bir gündür, o da bugündür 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 Bir daha təbrik edəm xalqımızı. Var olun, çox sağ olun. Təşəkkür edirik, çox sağ olun, bayramınız mübarək olsun. Böyük məmnuniyyətlə növbəti qonağımızı dəvət edirəm. Qarşınızda çıxış edir Azərbaycan Respublikasının əməkdar artisti Rəhilə xanım Bəndəliyeva. Diyar diyar dolaşıb, çox ölkələr gəzmişəm Azərbaycan adında məmləkət istəmişəm Diyar diyar dolaşıb, çox ölkələr gəzmişəm Azərbaycan adında məmləkət istəmişəm Vətən mənim yuqarı, dinim anam ilqarı İki doğullarıyla ürəklənən diyarım Vətən mənim yuqarı İki doğullarıyla ürəklənən diyarım Ürəklənən diyarım Bəzəni baxça bağım Cənnətdir qarabağım Şuşa gözümün nuru İstiqala qucağım Bəzəni baxça bağım Cənnətdir qarabağım Şuşa gözümün nuru İstiqala qucağım İstiqala qucağım Karım kamanım dinir, elim obam sevinir Dalgalanır bayrağım, göylərdən alqışlanır Karım kamanım dinir, elim obam sevinir Dalgalanır bayrağım, göylərdən alqışlanır Sevgisi könlümüzdə, duası dilimizdə Tanrı nazil eyləyən, Quran var əlimizdə Sevgisi könlümüzdə Duası dilimizdə Tanrı nazil eyləyən Quran var əlimizdə Quran var əlimizdə Bəzəni baxça bağım Cənnətdir qara bağım Şuşa gözüm
Şuşanda Çok sağ olun. Bayramınız mübarek olsun. Gelsin mahnımız. Ruhundan
ilhamından, arzular yarandı xoş məramından, xalqa ümid verdin öz inamından, şanlı zəfərlər sənin zəfərindir, Azərbaycan sənin şah əsərindir. Əziz dostlar, növbəti nəğməli qonağımızı dəvət edirəm. Elnarə xanım Ülvi gəlir. Elnarə xanım, buyurun. Əziz xalqım, əziz Azərbaycan xalqı, bayramımız mübarək olsun. Eşq olsun, yaşasın azad Azərbaycanımız. Sesim hayır.
ki bu yüreğim derman oldu ha demeyim. Daha sana ne diyeyim ki? Düşmüşem sihrine seni. Teşekkür ederim. Çok sağ olun. Minnettarım. Fatihler Fatihi sen. Adına Heyder dedik. Ululardan ulusan. Adına Önder dedik. Dirilerden dirisen sene müzeffer dedik. Hoş günlere baş eğen büyüktür halkın senin. Zaman boyu yaşamak, yaşatmak hakkın senin. Çiçeklenir ana yurdun, yaşayır Azerbaycan. Var ol Heyder ışığı, var ol sevimli rehber. Yaşa elin inadı, yaşa halkın inamı. Nicat yolumuz budur, budur indi hakikat. Heyder'in davamçısı bugün men varam, varam deyir. Halkımız Heyder deyir, halkımız ilham, ilham deyir. Heydər Əliyev duası sayəsində Azərbaycanın müstəqilliyi əbədi əzəli təntənəsinə qovuşdu. Dövlətimiz siyasi güc və iqtisadi nüfuz qazandı. Bugün milli qurtuluş ideologiyasının təntənəsi müstəqil Respublikamızın davamlı inkişafında özünü biruzə verir. Bugün Azərbaycan regionda, dünyada güclü dövlətlərdən biridir və öz sözünün sahibidir. Əziz dostlar, artıq bugünkü konsert proqramımız sona yaxınlaşır. Və sonda növbəti qonağımızı, son qonağımızı, bugünkü tədbirimizin, konsert proqramımızın son qonağını böyük məmnuniyyətlə dəvət etmək istərdim. Meydan müəllim gəlir, Meydan Əsgərov. Alqışlarınız. Təşəkkürlər. Təşəkkür edirəm. Hər vaxtınız xeyir olsun. Bayramınız mübarək olsun, həmişə Azərbaycanımız müstəqil, əbədi olsun və biz də musiqiçi kimi hər zaman yox xalqımızı gözəl nəğmələrimizə sevindirək. Əgər vətən azadsa, nəğmə də olacaq, çörək də olacaq. Bir daha təbrik edirəm hər birinizi. Sən elə bir zirvəsən, küləklər neyləyəcək, dünənim bugünüm sən, səninlədir gələcək. Nə qədər Azərbaycan, nə qədər bu millət var, Heydər xalqım deyəcək, xalq Heydər söyləyəcək, Heydər xalqım deyəcək, xalq Heydər söyləyəcək. Ruhu şad olsun ulu öndərimizin, Azərbaycanımıza əbədi müstəqil yarcı edirik bir daha.
zabit heyetini, bir alkışlayak zabit heyetini. Allah ordumuzu korusun, askerlerimizi korusun. Gelin alkışlayalım. Sizlerin sayesinde Azerbaycan her zaman ayaktadır. Alkışlayın bir, yürütün alkış gelsin. Ordumuzun şerefine. Yaşasın Azerbaycan şerefine. Ordusu. Yaşasın Amin. Azerbaycan askeri. Azerbaycan zabiti. Bugün biz ulu önderin arzuladığı, görmek istediği bir Azerbaycan'da yaşayırız. Bugün torpaqlarımız işğaldan azad olup, biz bu günleri gözlemişik. Mən bütün kollektivimiz adından sizin karşınızda baş əyirəm. Şehit ailelerinin karşısında baş əyirəm. Qazilərimizin karşısında baş əyirəm. Cənab Prezident Ali Başkomandanın İlham Əliyevin apardığı siyaset nəticəsində biz torpaqlarımızı işğaldan azad etdik. Bəli. Cənab Prezident tarix yazdı. Bu tarixin qəhrəmanları məhz sizsiz, Azərbaycan ordusu. Eşq olsun. Milli Qurtuluş gününüz mübarək olsun, əziz dostlar. Dünya Azərbaycanlıları, bayramınız mübarək olsun. Hər birinizə təşəkkür edirik. Bir daha təbrik edirik. Bütün balalar yenə də ortada. Ən yeni nəğmələrlə bu bayramımızı təbrik edirik bir daha. Bayramı... Heç kimə demə, qoy belə qalsın. Gərdə sərini sellər aparsın. Bu eşki bilsən, bir də mən bilim. Çınar kölgəsi xatirə qalsın. Seni sillere
yaparsın. Bu eşki bilsen bir demem bilir. Çınar kölgesi hatire kalsın. Hiç kime deme koy bile kalsın. Derde sereni seller yaparsın. Bu eşki bilsen bir demem bilir. Çınar kölgesi hatire kalsın. Dağlarına düşen şeyhten, çöllerine esenmekten doyabilmirem, doyabilmirem ey vatan. Alkışları işitmedim. Bir anamla, bir de senle bu dünyada, bu dünyada doyabilmirem, doyabilmirem. Sesiniz gelsin. Ey vatan, bir daha. Ey vatan, bir daha. Ey vatan, ey vatan.